Bugün DAS təşkilatı Türkiyənin Almaniyadakı səfirliyi önündə etiraz aksiyası keçirib. Onlar iş adamı Mübariz Mənsimovun həbsinə etiraz ediblər və Türkiyə hökumətindən onun dərhal azadlığa buraxılmasını tələb ediblər. Evet dostlar, əziz həmvətənlərimiz, Avropada, Almaniyada yaşayan mühacirlər, bugün bura toplaşmaqda səbəbimiz, əslində biz ağlımıza da gəlməz idi ki, dost qardaş dediyimiz Türkiyə Cumhuriyyətinin Berlin şəhərində yerləşən konsulluğun önündə, böyük elçiliyin önündə etiraz aksiyası keçirək. Amma bəzi hadisələr bizi məcbur elədi ki, dost qardaş dediyimiz səfirliyin qarşısında, ölkənin səfirliyinin qarşısında etiraz aksiyası keçirdik. Bizdənli biznesmen Mübariz Mənsimov 6 aydan yuxarıdır ki, haksız olarak şerlendirilir. Ve buraya gelmemizin sebebi ondan ibaret ki, Erdoğan'dan talep edilir ki, Mübariz Mənsimov'a hapisten azad eləsin, onun günahsız olduğunu hamımız biliriz. Dostlar, onu qeyri-şəhsiz, en kısa müddet azad edilir. Arkalar oynanlar.